Aziz bacılar ve kardeşler. Bugün Azerbaycan Ulu Önder Heydər Əliyevin 100 illik yübileyini qeyd edir. Bildiğiniz kimi 2023-cü il mənim sərəncamımla Heydər Əliyev ili elan olunmuşdur. İlin əvvəlindən bugünə qədər və ilin sonuna qədər həm ölkəmizdə, həm müxtəlif ölkələrdə bir çox tədbirlər keçirilmişdir və keçiriləcəkdir. Azərbaycan öz böyük oğlunun xatirəsinə böyük hörmətlə yanaşır. Mən bu təbrik müraciətimi Bakıdan da edə bilərdim, amma hesab etdim ki, mən bugün burada olmalıyam, Şuşada olmalıyam, bu binanın önündə olmalıyam. Şuşa zəfərimizin rəmzidir, Şuşa zəfərimizin tacıdır. Şuşa işğaldan azad olunanda, bax bu meydanda qəhrəman Azərbaycan xərbçiləri mənə Şuşanın azad olunması ilə bağlı raport vermişlər. Bu binanın damında Azərbaycan bayrağı qaldırılmışdır və Şuşanın azad olunması bizim tarixi zəfərimizin əsas hissəsiydi. Bildiyiniz kimi ondan bir gün sonra Ermənistan kapitulyasiya aktına imza atmışdır. İl boyunca Ulu Öndərin həyatı, fəaliyyəti ilə bağlı bir çox tədbirlər keçirilir, müzakirələr aparılır. Eyni zamanda bu yubiley tədbirlərini biz gələcəyə baxışı daha da dəqiqləşdirmək üçün hesab edirik ki, bundan istifadə etməliyik. Mən mayın 2-sindən bugünə qədər Qarabağ və Şərqi Zəngəzurdayam. Bir çox tədbirlər keçirilmişdir. 10 kəndin təməli qoyulmuşdur. Bir çox açılışlar həyata keçirilmişdir. Və 10 günə yaxın Qarabağ və Şərqi Zəngəzurda olarkən bir daha eyni şəkildə görürəm ki, Qarabağ və Şərqi Zəngəzur dirçəlir. Yollar, körpülər, tunellər inşa edilir. Elektrik stansiyaları, su anbarları, elektrik xətləri, məktəblər, xəstəxanalar, yaşayış binaları, məscidlər inşa edilir və yenidən qurulur və ya təmir olunur. Bütün bu quruculuq işlərinin təməlində Azərbaycan xalqının maraqları dayanır. Ulu Öndər Heydər Əliyevin ən böyük arzusu Şuşanı və Qarabağı, Zəngəzuru azad görməkdir. Biz onun və bütün Azərbaycan xalqının, bütün dünya azərbaycanlılarının arzusunu çin elədik. Heydər Əliyev bütün dövrlərdə öz doğma xalqına sədaqətli xidmət etmişdir. Sovet Azərbaycanı dövründə 69-82-ci illərdə Azərbaycanın ən geridə qalmış yerlərdən ən qabaqçıl yerlərə gətirib çıxarmışdır. Məhz o illərdə müstəqil Azərbaycanın sənaye və iqtisadi potensialı formalaşmışdır. Məhz o illərdə yetişmiş kadrlar müstəqil Azərbaycanda və bugün də fəaliyyət göstərərək bizim ümumi inkişafımızı təmin edirlər. Heydər Əliyev 82-87-ci illərdə Sovet İttifaqının Komünist Partiyasının siyasi bürosunun üzvü kimi və Sovet hökumətinin sədrinin birinci müavini kimi daima Azərbaycana öz diqqətini, qayğısını göstərirdi və məhz bu qayğı və diqqət nəticəsində Azərbaycan o illərdə də uğurla inkişaf edirdi. Azərbaycan xalqının faciələri Heydər Əliyevin siyasi hakimiyyətdən getməsindən sonra başlamışdır. 87-ci ildə
istifa verməsindən 2 həftədə keçməmiş erməni millətçiləri və onların sovet iqtidarında olan himayədarları o vaxtki Dağlı Qarabağ Muxtar vilayətinin Azərbaycanın tərkibindən çıxarıb Ermənistanın tərkibinə verilməsi ilə bağlı məsələ qaldırmışlar və Azərbaycan xalqının faciələri o gündən başlamışdır. Şübhə yox ki, əgər Heydər Əliyev hakimiyyətdə təmsil olunsaydı, heç vaxt erməni millətçiləri bu çirkin əməllərə əl atmağa cürət etməzdilər. Həm erməni millətçiləri, həm də o vaxtki Azərbaycan rəhbərliyində təmsil olunmuş milli satqınlar faktiki olaraq, birləşərək Heydər Əliyevə qarşı çirkin şər böhtan kampaniyası aparmışlar. Heydər Əliyevin gücü, müdrikliyi, ümumiyyətcə Heydər Əliyev faktoru Azərbaycanı bir çətir kimi qoruyurdu. Baxmayaraq ki, siyasi fəaliyyətdən kənarda qalıb, amma Ulu Öndər hər zaman Azərbaycanın maraqları ilə yaşayırdı, ürəyi Azərbaycanla bir döyünürdü. Və xalqımız üçün ağır günlərdə 20 yanvar faciəsindən sonra yenə də xalqımızın haqq səsini dünyaya məhz o çatdırmışdır. Yanvarın 21-də Azərbaycanın Moskvadakı daimi nümayəndəliyinə gələrək öz haqq səsini ucaltmış, Sovet hökumətinin, Sovet İttifaqının rəhbərliyinin bu qanlı əməlini pisləmiş və bu qırğınla bağlı dünyaya bəyanat vermişdir. Mən onun yanındaydım. O günü yaxşı xatırlayıram. Həm faciəvi gün idi, eyni zamanda qürur verici bir gün idi. Moskvada yaşamış azərbaycanlılar daimi nümayəndəliyin önünə toplaşmışlar və Heydər Əliyev binaya yaxınlaşanda sanki bir canlı dəhliz açılmış və baxmayaraq ki, o bütün vəzifələrdən çıxarılmışdır. Ona qarşı Azərbaycanda o vaxtki rəhbərlik tərəfindən çirkin kampaniya aparılırdı. Sovet mətbuatında da çirkin kampaniya aparılırdı. Ancaq Azərbaycan xalqının qəlbində o daim böyük lider kimi yaşayırdı. Bu tarixi çıxışdan sonra, çünki Sovet İttifaqının dağılmasına hələ 2 ilə yaxın bir vaxt var idi. Heç kimin ağlına gələ bilməzdi ki, Sovet İttifaqı 2 ildən sonra dağılacaq. Yəni bu bəyanat böyük cəsarət tələb edirdi. Əsl vətənpərvərlik tələb edirdi. Təbii ki, bu bəyanatdan sonra Sovet İttifaqının repressiv maşını Heydər Əliyevə qarşı geniş hücuma keçmişdir və onun Moskvada qalması artıq mümkün deyildi. Bir neçə aydan sonra 1990-cı ilin iyul ayında o Moskvadan Bakıya gəlmiş. Ancaq o vaxtki Azərbaycan rəhbərliyi onu da ona çox görmüşdü. Onun faktoru, güclü lider olması görünür ki, onları yaman narahat edirdi və faktiki olaraq ona edilən təziqlər nəticəsində o doğulduğu şəhərə, Naxçıvana getmiş və orada yaşamağa başlamışdır. Naxçıvanın da ağır günləri davam edirdi. Naxçıvan tam blokadadaydı və Naxçıvanın ümumiyyətcə gələcək yaşaması ilə bağlı çox böyük təhlükələr var idi. Ermənilər necə ki Qarabağı ələ keçirmə planlaşdırırdılarsa, eləcə də Naxçıvanı da ələ keçirmə planlaşdırırdılar. Naxçıvanı işğal etmək onların planlarının tərkib hissəsi idi. Heydər Əliyev Naxçıvanı qorudu,
işğaldan qorudu. Erməni düşmənləri yerinə otuzduruldu və Naxçıvan çətin də olsa, blokada şəraitində də olsa yaşayırdı, əyilmədi, sınmadı, ayaqda qaldı. Heydər Əliyevin gələcək fəaliyyəti üçün Naxçıvan dövrünün böyük əhəmiyyəti var. Xalq məhz onu özünə rəhbər seçdi. Bu, demokratiyanın əsl təntənəsi idi. Azərbaycan hakimiyyəti həm kommunist, həm dırnaqarası demokrat hakimiyyəti hər vəclə çalışırdı ki, Heydər Əliyev Naxçıvandan uzaqlaşdırılsın. Naxçıvan demək olar ki, blokadada boğulurdu. Onlar isə Naxçıvana qarşı təhribatlar törədirdilər, desant göndərirdilər, çevrilişə cəhd edirdilər. Sanki istəyirdilər ki, Naxçıvan da işğal altına düşsün. Ancaq xalq buna imkan vermədi, öz lider ətrafında sıx birləşmişdir. Və məhz Heydər Əliyevin qətiyyəti, fəaliyyəti nəticəsində bir də demək istəyirəm, Naxçıvan torpaqları erməni işğalına məruz qalmadı. Müstəqiliyə gedən yol da məhz Naxçıvandan başlamışdır. Məhz Heydər Əliyevin təşəbbüsü ilə Azərbaycan Xalq Cümhuriyyətinin üç rəngli bayrağı Naxçıvan Ali Məclisinin sessiyasında dövlət bayrağı kimi təsis edilmişdir. Naxçıvan Muxtar Sovet Sosialist Respublikası adından Sovet Sosialist sözləri çıxarılmışdır. Sovet İttifaqının və sonra artıq Rusiyanın hərbi birləşməsi olan moto atıcı diviziya Naxçıvandan çıxarılmışdır. Heydər Əliyev uzun illər ərzində xidmət etdiyi Sovet İttifaqı Kommunist Partiyasının sıralarından çıxmışdır və faktiki olaraq müstəqiliyə gedən yol Naxçıvandan başlamışdır. Eyni zamanda Azərbaycanın müasir siyasi sistemi də məhz Heydər Əliyevin adı ilə bağlıdır. 1992-ci ilin noyabrında Naxçıvanda Yeni Azərbaycan Partiyasının yaradılması və Heydər Əliyevin partiya sədri seçilməsi faktiki olaraq Azərbaycanda müasir siyasi sistemin yaranmasına səbəb olmuşdur. Çünki Yeni Azərbaycan Partiyası müxalifət partiyası kimi yaranmışdır. O vaxtki antimilli iqtidara qarşı müxalifət kimi. Və bu partiyanın, Yeni Azərbaycan Partiyasının yaranması bütövlükdə bütün Azərbaycanda böyük əksada vermişdir. Azərbaycanın müxtəlif bölgələrindən partiya üzv olmaq istəyənlərin axını müşahidə edilirdi və qısa müddət ərzində Yeni Azərbaycan Partiyası Azərbaycanın aparıcı siyasi qüvvəsinə çevrilmişdir və bugün də bu belədir. Azərbaycanın isə Qarabağ kimi problemi əfsuslar olsun ki, öz həllini tapmırdı. Hakimiyyətdə olanlar ancaq şəxsi mənafeyini düşünürdülər. Talançılıq, soyqunçuluq, özbaşınalıq, anarxiya, xaos, torpaqlar əldən gedirdi. O vaxtki AXC müsavat hakimiyyəti isə Ermənistana yanacaq satırdı. Görün, bu insanlar nə dərəcədə öz xalqına nifrətlə yaşamışlar ki, bu ağır günlərdə öz ciblərini doldurmaq üçün bu çirkin əməllərə də əl atmışlar. Hakimiyyətdə qalmaq üçün hətta vətəndaş müharibəsinə də rəvac verdilər. Torpaqlar əldən gedirdi. Şuşa 92-ci ilin may ayında məhz milli həyanət və satqınlıq nəticəsində təhvil verilmişdi düşmənə. Şuşa alınmaz qaladır. Bunu hər kəs bilir. Məhz hakimiyyətə gəlmək üçün Şuşanı boşaltdılar və Şuşa işğal olunandan bir ay sonra AXC müsavat cütlüyü hakimiyyətə gəlib və öz arzusuna çatmışdır. Ondan sonra faciələrimiz daha da artdı. Şuşa işğal olunandan sonra Laçının taliyi də demək olar ki, böyük təhlükə altındaydı və 10 gün sonra Laçın da işğal olundu
93. ilin aprelində isə Kəlbəcər işğal olundu və beləliklə Qarabağla Ermənistan arasında coğrafi əlaqə yaradılmışdır. Məhz bu ağır dövrdə o vaxtki hakimiyyət qardaş qanını axıtdı. Vətəndaş müharibəsinə start verdi. Təki hakimiyyətdə qalsın və öz talançılıq fəaliyyətini davam etdirsin. Xalq isə ayağa qalxdı. Xalq Heydər Əliyevi tələb edirdi. Ancaq Heydər Əliyevin simasında nicat yolu görürdü. Və xalqın tələbi ilə bu ağır dövrdə Bakıya, Naxçıvandan gələn Heydər Əliyev demək olar ki, gənc müstəqil Azərbaycan dövlətinin sözün əsl mənasında xilaskarına çevrilmişdi. Çünki müstəqilliyimiz əldən gedirdi, torpaqlar əldən gedirdi, ölkəmizin müxtəlif yerlərində separatçılıq baş qaldırıb gedirdi, ölkə parçalanma ərəfəsində idi, ölkədə bir çox silahlı birləşmələr faktiki olaraq müxtəlif istiqamətlərdə hakimiyyəti və hakimiyyət orqanlarını zəbt etmişlər. Özbaşınalıq, quldurluq, xaos, anarxiya, bax, 93-cü ilin Azərbaycanı, bax, budur. Gənc nəsil bunu yəqin ki, indi kitablardan öyrənə bilir. Amma biz o dövrü yaşamış insanlar, o günləri yaxşı xatırlayırıq və heç vaxt o günləri unutmamalıyıq. Heydər Əliyevə göstərilən inam Azərbaycan xalqının bir daha müdrikliyini göstərdi və 93-cü ilin oktyabrında böyük səs çoxluğu ilə Heydər Əliyev Azərbaycan Respublikasının prezidenti seçilmişdir. Dərhal ciddi islahatlara başlanıldı. Siyasi sahədə islahatlar aparıldı, bütün azadlıqlar təmin edildi. AXÇ müsavat cütlüyü tərəfindən tətbiq edilmiş antidemokratik senzura qaydaları ləğv edildi. Azərbaycan dünyaya açıldı, beynəlxalq təcridə son qoyuldu. Çünki bizim torpaqlarımız işğal altındaydı, ancaq o vaxtki hakimiyyətin yarıtmaz fəaliyyəti nəticəsində dünyada elə bir təsəvvür var idi ki, sanki Azərbaycan təcavüzkardır. Yəni, böyük diplomatik səylər göstərildi. Qarabağ həqiqətləri dünya ictimaiyyətinə çatdırıldı. Beynəlxalq təşkilatlar işğalla bağlı ədalətli və bizim mövqeyimizi gücləndirən qərar və qətnamələr qəbul etmişlər. Aydın idi ki, ölkənin gələcəyi yalnız xarici sərmayə hesabına mümkün ola bilər. Çünki xəzinə boş idi. İnflyasiya 1000%-lərlə ölçülürdü. Sənaye iflic vəziyyətdə idi. Hətta neft-qaz sənayesi də faktiki olaraq iflic vəziyyətdə idi. Və belə bir vəziyyətdə xarici investorları ölkəyə gətirmək, onları inandırmaq böyük siyasi məharət tələb edir. Və 94-cü ilin sentyabrın 20-sində imzalanmış əsrin kontraktı növbəti bir dönüş nöqtəsidir. İndi bugün Azərbaycan dövlətinin payına düşən mənfəət neftinin 75%-i bizim iqtisadiyyatımızı gücləndirir. Azərbaycan dövləti əsrin kontraktının icrasına 1 manat vəsait qoymuyor. Ancaq mənfəət neftinin 75%-i Azərbaycana gəlir. Bugün xarici şirkətlərlə aparılan neft-qaz əməliyyatları çərçivəsində minlərlə milli kadr yetişib. Əsrin kontraktının icrasında bugün işləyən insanların 90%-i Azərbaycan vətəndaşlarıdır. Bunu da biz kontrakt imzalayarkən şərt kimi qoymuşduq. Və bugün elə kadrlar yetişdi ki, istənilən sahədə işləyə bilərlər. Bu da böyük əlavə bizə üstünlük verir. Və əlbəttə ki,
dahili ve harici düşmanlar, onlar da başa düşürdüler ki Azerbaycan artık inkişaf yoluna kadem koyup ve onlar öz çirkin emellerinden el çekmek fikrinde değildi. Əsrin kontraktı imzalanandan 2 hafta sonra Azerbaycan'da devlet çevrilişine cəhd edildi. Yine de Heydər Əliyev faktoru, halkın ona inamı bu cəhdin karşısını aldı. 100 mindən çox insan azadlık meydanına toplaşarak öz liderinə öz dəstəyini göstermiştir. Ve hərbi çevrilişdə əli olan ünsürlər pərəmpərən oldu. Təzə-təzə vəziyyət sabitləşirdi. 95-ci ilin mart ayında ikinci dövlət çevrilişinə cəhd. Artıq digər qanaddan gələn zərbə yenə də gənc dövlətimizi sarsıtdı. Yenə də xalq ulu öndərin ətrafında birləşərək o cəhdə də imkan vermədi. 96-cı ildə sabitliyi pozmaq üçün əlavə cəhdlər göstərildi. Onların da heç bir nəticəsi olmadı. Və yalnız ondan sonra ölkəmizdə sözünün əsl mənasında sabitlik yaranmışdır. Və o vaxtdan bugünə qədər biz sabitliyi qoruyuruq. Sabitlik inkişaf üçün, təhlükəsizlik üçün əsas şərtdir. Bugün dünyanın bir çox yerlərində sabitlik pozulub, müharibələr, münaqişələr, toqquşmalar baş verir. Bu ölkələri geriyə atır. Ona görə hər kəs bunu Azərbaycan timsalında əyani şəkildə gördü ki, sabitlik olan yerdə əminəmanlıq da var, inkişaf da var. Sabitlik üçünsə güclü lider lazımdır. Azərbaycan xalqı Heydər Əliyevin simasında güclü lideri seçərək öz taleyini ona etibar etmişdir və yanılmadı. Azərbaycan xalqı müdrik xalqdır. Dəfələrlə ən çətin anlarda, ən çətin dövrlərdə yeganə düzgün müdrik qərar qəbul etmişdir. Heydər Əliyevin müstəqil Azərbaycanın prezidenti kimi misilsiz xidmətləri vardır. Məhz onun qoyduğu yolla bugün Azərbaycan uğurla gedir. Və burada təkcə iqtisadi islahatlarla onun fəaliyyəti məhdudlaşmırdı. Milli mənəvi dəyərlərin qorunmasında onun çox böyük rolu olmuşdur. Gənc nəslin vətənpərvərlik ruhunda yetişməsində çox böyük rolu olmuşdur. Məhz onun təşəbbüsü ilə Azərbaycanda 1996-cı ildə birinci Gənclər Forumu keçirilmişdir. O vaxtdan bugünə qədər müntəzəm olaraq Gənclər Forumu keçirilir və Qarabağı, Zəngəzuru azad edən məhz gənclər olmuşdur. O vaxtki gənclər və son 20 il ərzində yetişmiş gənclər. Heydər Əliyev öz xalqına sıx bağlı olan bir adam idi. Məhz onun təşəbbüsü ilə Azərbaycan dilinin qorunması ilə bağlı önəmli addımlar atılmışdır. Müvafiq sərəncamlar imzalanmışdır. Və Azərbaycan dilinin qorunması milli kimliyimizin qorunması deməkdir. Azərbaycan dili çox zəngin dildir. Dünyada 50 milyondan çox insan üçün Azərbaycan dili ana dilidir. Və məhz Ulu Öndərin təşəbbüsü ilə ana dilimizin qorunması istiqamətində atılan addımlar bugün də davam etdirilir və bu daima davam etdirilməlidir. Heydər Əliyevin ordu quruculuğu sahəsində çox böyük xidmətləri olmuşdur. Məhz onun fəaliyyəti nəticəsində nizami ordu yaradılmışdır. Düzdür, o vaxt bizim maliyyə imkanlarımız məhdud idi. Orduya lazımı qədər vəsaitin ayrılması mümkün deyildi. Çünki ölkə qarşısında
duran problemler çok ciddiydi. 1 milyondan çok insan evsiz, eşiksiz kalmıştı. Ağır vaziyette yaşıyor. Ve yine de Heydar Aliyev'in teşebbüsüyle NEF fonduna yığılan birinci vesait mecburi köçkünlerin yaşayış seviyesinin yaxşılaşdırılmasına istiqamətləndirildi. Birinci qaçqın şəhərciyi məhz o vəsaitlə inşa edilmişdir. Vəsaitin qıtlığına baxmayaraq ordu quruculuğu üçün çox ciddi addımlar atılmışdır. Bugün Azərbaycan Avrasiyada nəqliyyat mərkəzlərinin birinə çevrilib. Hatırlatmak istedim. Məhz Heydər Əliyevin teşebbüsüyle Avropa, Qafqaz, Asiya beynəlxalq nəqliyyat dəhlizinə dair çok büyük ve mötəbər beynəlxalq konferans keçirilmişdi Azərbaycanda. Məhz o illerde bugün orta dəhliz dediğimiz layihənin bünövrəsi qoyuldu. Avropa, Qafqaz, Asiya. Yani bu dəhlizin Azərbaycan üzerinden keçməsi o illərdə şərtləndirildi. Halbuki bəziləri bunu istəmirlər. Əfsuslar olsun ki, bugün də elələri var ki, Azərbaycanı bu strateji layihədən kənarda qoymaq istəyirlər, amma onların arzuları onların gözlərində qalacaq. Heydər Əliyev neft strategiyası bugün imkan verir ki, biz inkişaf edək, imkan verir ki, biz Qarabağı, Zəngəzuru yenidən quraq. 1994-cü ildə əsrin kontraktı, 1996-cı ildə Şahdəniz qaz kondensat yatağı üzrə imzalanmış kontrakt bugünkü bizim iqtisadi qüdrətimizi şərtləndirən əsas amildir. Bugün Azərbaycan qazı nə qədər böyük önəm daşıyır, bunu hər kəs görür. Ölkəmizin geosiyasi önəmi böyük dərəcədə artır. Bugün Azərbaycan qazı 6 ölkəyə nəql edilir. Əgər hər şey plan üzrə gedərsə, bir il ərzində bu ölkələrin sayı 10-a çıxacaq. Ondan sonra daha da çox coğrafiyanı əhatə edəcək. Bu həm bizə gəlir gətirir, həm bizim siyasi çəkimizi artırır və təsir imkanlarımızı artırır. Bütün bu işlerin təməli o illərdə qoyulub. Mən bütün bu layihələrin iştirakçısı kimi bunu çox yaxşı bilirəm. O vaxt Azərbaycanın neft-qaz potensialı ilə bağlı bir çox uydurmalar, bir çox şayələr gəzirdi. Belə bugün də var. Amma həyat onu göstərir ki, biz nə demişiksə, hər bir sözümüz də həyatda öz əksini tapır. Yani ulu öndərin Azərbaycan xalqı qarşısında xidmətləri misilsizdir. Və biz onun davamçıları, onun yolu ilə gedirik. 2003-cü ildə prezident seçkiləri ərəfəsində mən xalqa müraciət edərək demişdim ki, əgər mənə etimad göstərilərsə, mən Heydər Əliyev siyasətinə sadiq qalacağam. Azərbaycan xalqı mənə inandı və mən də sözümdə durmuşam və duracağam. 2003-cü ildən bugünə qədər 20 il keçibdir. Bu 20 il sürətli inkişaf və tərəqqi illəri olmuşdur və bundan sonra da, uzun illər bundan sonra Azərbaycan yalnız və yalnız inkişaf edəcək. Bizim uzun müddətli strategiyamız çox aydındır və daxili resurslara hesablanır. Azərbaycan ulu öndərin yolu ilə gedərək öz dövlət müstəqiliyini daha da möhkəmləndirib. Bugün sözünün əsl mənasında müstəqil xarici və daxili siyasət apara bilən ölkələrin sayı dünyada çox məhduddur. Azərbaycan o ölkələrdəndir ki, heç bir kənar qüvvə bizim iradəmizə təsir edə bilməz. Çünki güclü iradəmiz var, güclü ordumuz var və eyni zamanda güclü imkanlarımız var. Bizim maliyyə resurslarımız, maddi vəziyyətimiz imkan verir ki, biz ancaq öz daxili
resurslarımız hesabına yaşayak ve yaşayırız. Ve daxili resurslar hesabına Qarabağı yeniden qururuq. Zengezuru yeniden qururuq. Müstəqillik en büyük nimettir, en büyük servettir. Bugün biz bütün Azerbaycanlılar gurur hissiyle qeyd edirik ki, biz sözün əsl mənasında müstəqil ölkə kimi yaşayırız. Azerbaycanda təhlükəsizlik təmin edilir. Azerbaycanda əminəmanlıq hökm sürür. İndi bir də demək istəyirəm ki, dünyanın hər bir yerində müharibələr, toqquşmalar, qarşı durmalar hökm sürür. Hər gün biz bunu görürük. Azerbaycan sabitlik adasıdır. Təhlükəsizlik adasıdır. Bu da büyük servettir ve Azerbaycan halkı bunu yaxşı bilir. Çünkü biz çetin günleri yaşamıştık müstəqilimizin ilk illerinde. Azerbaycan'da bütün azadlıklar təmin edilir. Azerbaycan demokratik ülkedir. Azerbaycan'da insanlar azad yaşayır. Azerbaycan'da bütün halkların, bütün konfesiyaların nümayəndələri bir ailə kimi yaşayır. Bu da dünyada bir nümunədir və bunu təkcə mən yox, bir çoxları, yəni bu məsələlə yaxından məşğul olan ekspertlər, siyasətçilər, dövlət xadimləri, beynəlxalq təşkilatların rəhbərləri qeyd edilir. Bu unikal abhava bugün ölkəmizi gücləndirir və bugün durduğum Şuşa şəhərinin mərkəzində bunu bir de demek istedim. Azerbaycan'da yaşayan bütün halkların kanı, canı bahasına biz bugün burada dayanmışız. Bu büyük servettir. Ama öyle ülkeler var ki, orada milli, dini zeminde karşı durmalar baş verir, tokuşmalar baş verir. Öyle ülkeler var ki, orada hiçbir başka halkın nümayəndəsi yaşayabilmir. Öyle Ermənistan'ı misal götürək. Əhalinin 99,9% erməni əhalisindən ibarət Ermənistan faktiki olaraq bax bu rəqəmlə öz faşist siyasətini göstərir. Ancaq vaxt var idi. İndiki Ermənistanın əhalisinin əksəriyyətini Azərbaycanlılar təşkil edirdi. Digər millətlərin nümayəndələri təşkil edirdi. İndi Avropanın bəzi ölkələrində Ermənistana büyük rəğbətlə yanaşan ölkələrdə görün, islamofobiya baş alıb gedir. Qanunlar qəbul edilir. Dinimizə qarşı çirkin əməllər törədilir. Qurani Kərim yandırılır. Və buna da biganə yanaşırlar. Yəni mən bu sözləri deməklə bir də demək istəyirəm ki, bizdə mövcud olan abhava unikaldır. Bu bizim hayat tərzimizdir ve aynı zamanda bu bizim siyasetimizdir ve bu bizim gücümüzdür. Ve bugün beledir, bundan sonra da belə olacak. Ancak belə olan halda biz bundan sonra da rahat yaşayabilirik, öz geleceğimizi özümüz qurabilirik. Ülkemizin beynəlxalq nüfuzu görün ne kadar yüksəlib. Bugün beynəlxalq təşkilatlarda Azərbaycanın hörməti artır. Qoşulmama hərəkatı kimi dünyanın ikinci beynəlxalq təşkilatına 4 ilə yaxın biz rəhbərlik edirik və ümumi rəyə görə ləyaqətlə rəhbərlik edirik. Əgər belə olmasaydı bizim sədrlik müddətimiz 1 il daha yekdil səslə 120 ölkənin yekdil səsi ilə uzadılmazdı. Bugün Avropa üçün Azerbaycan çok önemli ülkeye çevrilip Avropa İttifakına üz ülkelerin üçte biriyle biz strateji tərəfdaşıq. 9 üz ülkeyle strateji tərəfdaşıq. Yani beynəlxalq mövqelerimiz kifayet kadar güçlüdür. Biz beynəlxalq müstəvidə bütün bizə lazım olan sənədləri, qətnamələri qəbul elətdirə bilmişik. Və bu, 2-ci Qarabağ müharibəsinin uğurla aparılması üçün də öz rolunu oynamışdır. Çünki biz
həqiqəti sübut eləmişik. Biz yalnız həqiqəti sübut etməyə çalışırdıq və ona nail olduq ki, bu bizim torpağımızdır. Və durduğum torpaq Azərbaycan torpağıdır. Və biz beynəlxalq təşkilatlar çərçivəsində fəal işimizlə bax, bu hüquqi və siyasi bazanı yarada bilmişik. İqtisadi inkişafa gəldikdə Azərbaycan qədər sürətlə inkişaf edən son 20 ildə ikinci ölkə dünya miqyasında yoxdur. İqtisadiyyatımız 3 dəfədən çox artmışdır. Bizim valyuta ehtiyatlarımız 65 milyard dollara çatır. Bizim xarici borcumuz 6 milyard dollardan bir qədər çox. Təxminən 10 dəfə bizim valyuta ehtiyatlarımız xarici borcu üstəliyir. Xarici borc isə ümumi daxili məhsulumuzun cəmi 9-10% təşkil edir. Bizə bəzən dərs verməyə can atan ölkələrdə, bəzi ölkələrdə bu 100%-dir, bəlkə də çox. Yəni bu nəyi göstərir? Onu göstərir ki, biz heç kimdən asılı deyilik. Biz heç kimin işinə qarışmırıq, amma heç kimə imkan vermirik və verməyəcək ki, öz burnunu bizim işimizə soxsun. İstər siyasi məsələlər olsun, istər Azərbaycan-Ermənistan məsələləri olsun, istər Azərbaycanın ayrılmaz hissəsi olan Qarabağ olsun. Heç kimə imkan verməmişik və verməyəcək. Və bunu təmin etmək üçün iradəmiz də yerindədir, gücümüz də yerindədir. Bununla paralel olaraq son 20 il ərzində Ulu Öndərin yolu ilə gedərək sosial sahədə böyük irəliləyiş olub. Maaşlar, pensiyalar müntəzəm olaraq qaldırılır. Keçmiş məcburi köçkünlər üçün şəhərciklər salınıb. 300 mindən çox keçmiş məcburi köçkün yeni evlərlə, mənzillərlə təmin edilib. İndi isə onlar üçün biz bax Şuşada, Ağdamda, Füzulidə, Zəngilanda, Qubadlıda, Cəbrayılda, Kəlbəcərdə, Laçında, Xocavənddə, Hadrutda, Ağalıda, Talışda, Suqovuşanda inşa edirik və inşa edəcəyik. Mən qeyd etdiyim kimi son günləri Qarabağ və Zəngəzurda keçirmişəm və bizim siyasətimizin qəbul edilmiş qərarların artıq təzəhürləri hər yerdə görünür. Bu, böyük xoşbəxtlikdir. Cəmi 2.5 il müharibədən keçəndən sonra artıq biz keçmiş köçkünlərimizi 2 kəndə qaytarmışıq və qeyd etdiyim kimi 10 kəndin bünövrəsi bax, bu son günlərdə qoyulubdur. Və şəhərlərin bütün baş planları tərtib edilib və bütün şəhərlərdə indi geniş miqyaslı inşaat işləri aparılır. Biz müasir texnologiyalara böyük önəm verərək Azərbaycanda yüksək texnologiyaların inkişafına hesablanmış çox düzgün addımlar atmışıq. Burada həm kadr potensialı məsələləri, eyni zamanda bizim investisiyalarımız, sərmayələrimiz biz indi kosmik dövlətə çevrildik. Azərbaycanda kosmik sənayenin inkişafının çox böyük potensialı var və gələcək də məhz bu istiqamətdə inkişaf edəcək. Hər şeyi bundan sonra texnologiyalar həll edəcək və biz həm texnologiyaları tətbiq etməliyik Azərbaycandan, gətirməliyik, həm də elə güclü potensial, kadr potensialı yaranmalıdır ki, biz özümüz bu texnologiyaların müəllifləri olaq. Ulu Öndərin yolu ilə gedərək istənilən sahədə inkişafdan, uğurlardan bəhs etmək olar. Əlbəttə ki, bizim bütün gördüyümüz işlərin təməlində milli mənəvi dəyərlərimizə bağlılıq dayanır. Bugün dünyada, dünyanın müxtəlif yerlərində müxtəlif meyllər baş verir, müxtəlif tendensiyalar müşahidə olunur, yeni dəyərlər dırnaq arası meydana çıxır. Biz isə ənənəvi dəyərlərə sadiq qalaraq öz gələcəyimizi çox möhkəm milli mənəvi təməl üzərində qururuq. Və gənc nəsil
böyle yetişmelidir. Ve biz genç nesili böyle yetiştiririk. Genç nesil milli menevi değerlere bağlı olmalıdır. Öz edebiyatına, musikisine, öz ince sənətine bağlı olmalıdır. Ve biz bunu görürük. Biz gençleri böyle yetiştiririk. Ve öyle gençler yetiştirmişik ki, bu gençler dağı dağ üstə qoya bilər. Ve aslında bunu da ettiler. İkinci Qarabağ müharibəsi Azerbaycan halkının əyilməz ruhunun təntənəsiydi. Biz elə bir gənc nəsil yetişdirdik ki, onlar həm yüksək mənəvi, həm də yüksək fiziki keyfiyyətləri göstərərək uzun illər ərzində işğal altında olan torpaqları azad etdilər və Şuşa kimi alınmaz qalanı faktiki olarak yüngül silahlarla əlyalın azad etdi. Neydi aparan bizi qabağa? Ləyaqət və ruh. Əlbəttə biz ordu quruculuğu işində sistemli fəaliyyət göstərirdik və bugün də göstəririk. Və 2-ci Qarabağ müharibəsindən sonra biz dayanmadık. Əksinə, biz irəliyə gedirik. Və bu ilin dövlət büdcəsinə əlavələr edilərək bu əlavələrin böyük bir hissəsi yenə də hərbi məqsədlər üçün nəzərdə tutulur. Nə üçün? Çünki biz daima hazır olmalıyıq. Təhdidlər artır, təhlükələr artır və biz hər bir təhlükəni dəf etməyə qadir olmalıyıq. Bugün də belədir. Azərbaycan ordusu dünyanın ən güclü ordularının sırasındadır. Həm təchizat, həm döyüş qabiliyyəti nöqteyi nəzərdə. Bizim ordumuz döyüşüb. Bizim ordumuz öz gücünü paradda yox, döyüş meydanında göstərir. Bir nəfər də olsun 44 gün ərzində geri addım atmayıb. Bir nəfər də olsun fərari olmayıb. Bizim ordumuz budur. Bizim xalqımız budur. Çünki ordu xalqın bir hissəsidir. Orduda xidmət edən xalqın evladlarıdır. Bizim yetişdirdiyimiz uşaqlardır. Biz belə gözəl uşaqlar yetişdirmişik ki, onlar düşməni burada, Şuşada əlyalın məğlub edib, düşməni torpaqlarımızdan çıxarıb, bizim qürur rəmzimiz olan bayrağımızı, bax bu binada bütün başqa azad edilmiş torpaqlarda qaldırıb, ordu quruculuğu bugün lazımi səviyyədə təmin edilir və bundan sonra da təmin ediləcəkdir. İkinci Qarabağ müharibəsindəki qələbə isə bu bizim tarixi uğurumuzdur, tarixi zəfərimizdir. Bu zəfər Azərbaycan durduqca qalacaq bizim qəlbimizdə, yaddaşımızda, kitablarda, əsərlərdə. Bu qəhrəmanlıq dastanıdır. Bu misli görünməmiş qəhrəmanlıqdır. Ermənistan 30 il ərzində öz himayədarlarının dəstəyi ilə bu torpaqları bizə verməmək üçün gecə gündüz əlləşir. Həm coğrafi relyefə arxalanırdı. 5, 6, bəzən 7 xətt müdafiə istehkam qurğularına arxalanırdı və himayədarlarına arxalanırdı. Hesab edirdi ki, biz bu vəziyyətlə barışacağıq. Amma mən deyirdim ki, yox, barışmayacağıq. Deyirdim bunu. Gərək eşidərdilər məni. Deyirdim ki, gec tez gələcəyik, bir təpi ilə düşməni qovacağıq, öz bayrağımızı qaldıracağıq və öz doğma torpaqlarımıza yaşayacağıq. İkinci Qarabağ müharibəsi bütün dünyaya Azərbaycan xalqının əyilməz ruhunu göstərdi. Bizi qabağa aparan məhz bu idi. Və Qarabağı azad görmək, qeyd etdiyim kimi, Heydər Əliyevin və bütün dünya Azərbaycanlılarının əsas arzusuydu. Biz bu arzunu
Azerbaycan halkının arzusunu yerine getirdik. 8 Noyabr 2020 il ebedi tarihte kalacak. Mene bak bu meydandan Şuşa'nın azadlığı ile bağlı her bir raport verilenden sonra, bu binanın üstüne bayrağımız kaldırılandan sonra ben atamın mezarını ziyaret ettim ve yüreğimde dedim ki tapşırık yerine getirildi, mevzu edir Ali Başkomandan İlham Əliyev. Ondan sonra Şəhidlər Xiyabanı ziyaret ettim, şəhidlərimizin ruhu karşısında baş eğdim, yüreğimde dedim ki kanınız yerde kalmayın. Bugün ulu önderin aziz hatirasına hürmet ederek biz bak bu zafere, bu gelebeye her zaman layık olmalıyız. Her birimiz her bir yerde. Bu zafer aynı zamanda her birimizin üzerine elave mesuliyet koyur. Biz bu zafere layık olmalıyız. Eminim ki böyle de olacak. Bugün Qarabağ dirçəlir, Zengezur dirçəlir. Biz öz doğma torpaqlarımızda qururuq, yaradırıq. Qarabağın ve Zengezurun bərpası missiyasını da uğurla icra edəcəyik. Necə ki, Ulu Öndərin vəsiyyətini yerinə yetirərək öz doğma torpaqlarımızı azad etdik, ərazi bütövlüyümüzü bərpa etdik. Aprelin 23-də Azərbaycan-Ermənistan sərhədində sərhəd buraxılış məntəqəsini qoyduq. Orada Azərbaycan bayrağını qaldırdıq. Ərazi bütövlüyümüzü tam bərpa etdik. Eləcə də mülki missiyamızı da bu gözəl diyarın bərpası missiyasını da şərəflə yerinə yetirəcək. Mən əminəm ki, atamın ruhu şaddı bugün. Bizim bütün əcdadlarımızın ruhu şaddı bugün. Və biz elə etməliyik ki, daima öz fəaliyyətimizlə onların ruhunu şad eləyək. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan.